Salam aleykum. Hardayam? Hökməli Qob yolundayam. Bir dənəsi üçün təzə 3 otaqlı 23.500 manata. Neçəyə? 23 qazına qədər var. Qazın şotçukinə kimi var. 23.500 manata. Burada su da var. 3 otaqlıdır. Yoldan arası var. Amma qiyməti yaxşıdır. 23.500-ə görə normal qiymətdir. Bir dənə də burada yataq otağıdır. Ölçülər yaxşıdır. Görürsüz də. Yəni xırda para iş lazımdır içərisində. Bu hamam sanuzelində biraz təmirə ehtiyacı var. Buradan da gəldi. Bir dənə də yataq otağı buradadır. Bir dənə də yataq otağı buradadır. Ölçülər normaldır, qiyməti yaxşıdır. Yəni bir iki gündə 23.500-ə görə yaxşı qiymətdir. Yəni həyəti dənə tanış eləyək. Üstü paketdir, qarşısının navesi var. Baxın, koridor sistemdir. Çöldən görünüşü belədir. Üstü paketdir, qarşısı naves kimi artırılıb. Yəni həyəti burada, maşın girəsi həyəti var. Baxın, maşın girəsi həyəti var. Motor hidroforu var həyəti. Normal. Biraz əl gəzdirmək lazımdır. Əlaqə saxlayın, yoluna qoyağın. Yoldan hardasa 1 kilometr arası var. 700 700 metr. Sağ olun.